Allahın salamı olsun. Əziz insanlar, vaxtəti olmağınızı istəyirəm. Allah xatirə gəlin, kömək eləyin. Birinci qrup əlləm, gəzə bilmirəm. Diz çanaq əməliyyat olmalıyam. Diz və çanağımın qığılacaqları yeyilib. Həkimlərin məqsədi buyurub ki, təcili heç olmasa ilk etapla, yəni ilk birinci dizlərdən çanaq, dizlərdən əməliyyat olmalıyam. Diz protezi, yəni əməliyyat. O da çox bahalı, imkanımız yoxdur. Bir il yarımdan sonra da iki çanaq əməliyyat olmalıyam. Gəlin, vasitəsə olun, Allah xatiri qalxınmayaq inşallah. Allah cəmiyyətlərdən razı olsun. Minnətdaram.